telefon çeksin elə burada oturum. Şirin nalınların sonunda göynen üç alma gözleyenlerin.
əbədiyyətini qəlblərində yaşadanlarsan, onu qoruyub saxlayanlarsan. Çox hörmətli qonaqlarımız, möhtərəm həmkarlarımız, bugün biz dünya içərisində bir dünya yaratmışdıq. Musiqi və poeziya dünyasını. Dahi rəssam Pablo Picasso deyir, dünya necə göstərir, hamı bilir, mən öz dünyamı çəkirəm. Bugün də musiqinin dili ilə bu dünyanı çəkən və sizlərə bəxş edən Estrada və Musiqi Teatr Aktor Kafedrasının dosenti çox sevimli bəstəkarımız Eldar Dadaşıqdır. Mən çox böyük məmnuniyyətlə və sizin alqışlarınızla Eldar müəllimə gələcəm.
Ağla gözləyin, sözlərin üzrə kəsəməndi, müzik seyirlər qadaşırlar. Thank you.
ifa edirlər Ümid Mirzəyev və müəllim bəstəkar İlqar Qadaş. Thank you.
tutmaq üçün ifa edir Lalə Məmmədova. Thank you.
insanı da deyəcəm var. Hamının ürəyi canacaq, onun sürəyi yeşil. Səhnə danışıq kafedrasının dosenti, poeziya qidarı, öz ilham pərisinin soranında olan Nadir Hüseynov. O sizə Məhəmməd Araz'ın məhəbbət balladası şeiri söyləyir. Qoyma bir anlıq da küsüm dünyadan, sevgi bir mühürüm üzüm dünyadan.
məhəbbət adlanan din yaradırdı. Ey müşəlis, baxsan sənə yer, bu akşam süpərlanadın yer. Mənə məhəbbət bir nərmə gətir, məhəbbət imzalı bir amə gətir. Dünyanın bir yüzü battı, bir yüzü qaldı. Al üzümdə günəşi var, qara üzümdə ayı var. Işıqdan, nurdan hali deyil bu dünya. Bugün burada səslənən musiqilər də, şiirlər də, dünyanın bir nuruydu, ilah edən keçidir bəzə aldım. Ötənən qonaqlar, əziz əmrəmlar. Əvvəlini görmədiyimiz dünyanın bu bahar günündə boş olmaqdır, bir alandıqdır. Məhəbbətdən ayrılıq sizə, ayrılıq ki, yenidən görüşəm. Nadir müəllim deyir, o balaların sonu idi. Həmin
Bakı Xəzərə gələn dalğaların sonu idi həmin notlar. Və mən burada qəribə bir fikirdə gəlmək istəyirəm ki, İndi bunu son dövrdə yazdım. Son dövrdə də bizim hörmətli rektorumuzun qərarı ilə, yəni Nazirlər Kabinetinin qərarı ilə bizə yeni ixtisaslar verilir. Dirijorluq, bəstəkarlıq, memarlıq və s. Hətta telejurnalistika, digər ixtisaslarımız. Həmin kafedralarının birinə Eldar Nəvəm təyin olunur müdürçü. Dəstəkarlıq və dirijorluq kafedrasına Eldar Nəvəm rəhbərliyə edəcək. Bu gün onun ifası bir dəfa sübut elədi ki, Eldar Nəvəm o kafedraya layiq bir adamdır. Özdə onun vaxtı çox olacaq kafedralara gecə-gündüz bəstələyəcək. Və mənim bir xoşuma gəldi, mən ümumiyyətlə bəstəkarlıqdan və bəstəkar aləmindən həmişə bir şey əsirləmişəm ki, burdan gedəndə hər hansı bir melodiya qəlbdə qalırsa, demək bu bəstəkarın imzası xalq təsdiq edir. Bu gün, bax, o ağlaya-ağlaya gələrəm, gedərəm, mənim ifa etdiyi mahnı çox olacaq. Əzim mahnıydı. O mahnı, sonra Emrin ifa etdiyi tar. O tarda əyyət tapıntı vardı. Çox maraqlı tapıntı vardı. O həzin tapıntıydı. Özdə Eldarın baxın ki, verin sonatasında da siz çaldın. Üç sən sonata və üçüncü sonatasında da. Orada qəribə bir şey var. Orada qədbinlik yoxdur. Onun lirizmin özündə də bir nişbinlik var. Mən bunu sözcünaz görürüm, amma mən bunu belə qavradım, belə duydum. Ona görə də bu aləmdən ayrıldıq, bitdi. Necə salmışdı bizi o axıya, çətinliyə, elə də vırıq çıxartdı. Amma Zülfiyyə, sən verdiyin, bax bu mənəvi qida vardı ya, Eldar müəllim ki, belə təqdim elədiyinə, ona görə çox sağ ol. Eldar müəllim bundan da artıq sənətə, zirvəyə layiq adamdır. Mən hamımızı təbrik edirəm. Həqiqi mənada biz oturub bir zövq alırıq. O zövqün dalğaları hələ gedəcək. Parıltısı hələ uzun müddət gedəcək. Ağlıq havasını biz hələ uzun müddət duyacaq, qavrayacaq, qəbul edəcək. Belə bir cavan oradan alışlayaq, ona sağ ol deyək. Gidip göndermemiz de. Göndermemiz.